Baxırsan xanımların bəzisi hicaba riayət eləyirlər. Bilək yarısı çöldə, üzr istəyirəm, topuq ayağın bir hissəsi çöldə. Ya bunda günah yoxdur deyim, bəzi insanlardır ki, bunlara başı salır, düzgün başı salmır, hicabın mahiyyətini aşılamır. Hicab nə üçündür onu izah eləmir, həqiqətin izah eləmir. Ya günah bu tərəfdədir, ya da buna izah olunub, amma bu özü icra eləmir. Başa düşmür neyir? Gətirib xanım şəklin qoyub, gözəl indi bir dənə şəklin çəkdirib, indi Allah da biraz gözəllik verib, gətirib qoyub onu sosial şəbəkəyə. Altdan da yazırlar, baxırlar buna, altdan da yazılar yazırlar, sən bugün çox gözəlsən. Ağlamalı deyə, halbuki ağlamalı haldır, ictimai qınaq yoxdur. Qınaq yoxdur, yazmır bir nəfər ora ki, bəlkə də var ha, mənə danışırlar da. Bir yaz ora ki, belə eləmək olmaz. Olmaz, əgər bu niyyətlə gətirib qoymuşsan, baxsınlar səni bəyənsinlər, bu niyyətlə qoyulubsa haramdır, bu xanım Zəhranın hicabıdır. Xanım Zeynəbin hicabıdır.